tullantıların azaldılması və idarə olunması bugün bəşəriyyətin qarşısında duran əsas məsələlərdən biridir və martın 30-u bu münasibətlə beynəlxalq sıfır tullantı günü kimi deməli bizim təqvimə düşübdür. Hər il martın 30-da bu gün müxtəlif təşkilatlar, müxtəlif idarələr tərəfindən qeyd olunur və bu özünü BMT-nin xüsusi rezolyusiyasında təsbit edir. Sıfır tullantı nə deməkdir? Sıfır tullantı ilk növbədə məişət tullantılarına aid ola bilən bir məsələdir. Yəni sıfır tullantı budur ki, insanlar öz həyatlarında mümkün qədər az tullantı yaratmalıdırlar. Yəni bizim davranışımız, bizim həyatımız, bizim qidalanmağımız, yaşayışımız elə təşkil olunmalıdır ki, biz mümkün qədər az tullantı yaradaq. Məsələn, sizə bir misal deyim. Tutaq ki, biz mağazaya gedirik, oradan müxtəlif məmulatlar alırıq və alan zaman biz artıq fikir verməliyik ki, bizim istifadəmiz nəticəsində hansı tullantılar yarana biləcək. Bu kağız, bu üzr istəyirəm, plastik torbalar ola bilər, bu plastik butulkalar ola bilər, yəni plastik, bu kağız ola bilər, şüşə ola bilər, ən müxtəlif cür tullantılar ola bilər. İkinci məsələ isə, yəni biz burada artıq nümunəvi bir davranış sərgiləməliyik. Belə deyək ki, elə etməliyik ki, mümkün qədər tullantılar alış-veriş vaxtı, hətta bazarda belə, yəni mağazada belə azalsın. İkinci bir məsələ isə əlbəttə ki, qida məsələsidir. Qida elə hazırlanmalıdır ki, mümkün qədər az israf olunmalıdır, az tullantıya getməlidir. Burada biz nədən danışırıq? Deyək ki, çörəkdən, digər qida vasitələrindən bilirik ki, bəşəriyyət bugün qida çatışmazlığından əziyyət çəkir. Dünyamızda 3 milyarda yaxın insan tam yaxşı qidalana bilmir. Və bu halda bizim qidaları tullantı kimi yaratmağımız həm etik baxımdan doğru deyil, həm də sosial və iqtisadi baxımdan doğru deyil. Ona görə də biz burada qənaət etməliyik ki, yəni nə qədər yeyəcəksə, o qədər hazırlamalıyıq. Yəni nə qədər yeyəcəksə, o qədər sifariş eləməliyik ki, artıq tullantı əmələ gəlməsin. Həm daha az xərcimiz olsun, həm də tullantılar azaldılsın. Bu paltarlara da aiddir, bu digər yaşam tərzlərinə aiddir, su məsələsinə bu aiddir. Suya biz çox qənaətlə yanaşmalıyıq, sudan istifadədə çox tədbirli olmalıyıq. Digər bir məsələ isə əlbəttə ki, tullantıların idarə olunmasıdır. Tullantıların çeşidlənməsi isə daha vacib bir məsələ kimi ortalığa çıxır. Yəni tullantılar elə çeşidlənməlidir ki, bu zaman onların emalı asanlaşsın. Kağız, şüşə, metal, plastik tullantılar ayrı-ayrı qablarda yığılmalıdır və ayrı-ayrı emala getməlidir. Məsələn, plastikləri asanlıqla emal etmək olur, yeni qablar hazırlamaq olur. Kağızı yenidən kağıza çevirmək çox asandır. Şüşəni yenidən emal etmək çox asandır. Metalı yenidən emal etmək çox asandır. Amma bunların hamısı qarışıq bir yerdə olanda onları ayırmaq bir-birindən çox çətin olur. Buna görə də vətəndaşlar məlumatlı olmalıdırlar və hesab edirəm ki, Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bu cür tədbirlər həyata keçirilməsi çox vacibdir. Çünki biz nə qədər çox vətəndaş məsuliyyəti sərgiləsək, daha yaxşı olacaq və daha az tullantılar əmələ gələcək. Mən məsələn görürəm ki, insanlar bəzən evlərində tullantıları asanlıqla çeşidləyə bilərlər, ancaq bunu etmirlər. Bu da əlbəttə ki, çox ciddi problemlərə gətirib çıxarır. Amma onların savadları olsa, məlumatlılıq səviyyələri, ekoloji maariflənmə yüksək olsa, onlar təbii ki, bunu edərlər. Digər tullantılar da var. Sənaye tullantılarından bugün bizim bəşəriyyət əziyyət çəkir. Toksik tullantılar var, zəhərli tullantılar var. Yəni dənizləri, okeanları, havanı çirkləndirir bu tullantılar. Bu elə bir böyük bir tədbirdir ki, bu sıfır tullantı günü. Bu bütün deməli, təbəqələri əhatə edir. Yəni həm adi insanları, həm müəssisələri, həm ofisləri, həm də ölkələri. Yəni ölkələr
artıq belə deyək, müəyyən növ tullantıların azaldılması üçün öz üzərlərinə öhdəlik götürürlər. Deyək ki, metanın azaldılması üçün, istixana qazlarının azaldılması üçün və gələcəkdə çox güman ki, plastik tullantıların azaldılması da xüsusi konvensiyalarda təsbit olunacaq.